Allah subhanahu teala buyurur şu: وَالَّذ۪ينَ آمَنُوا اَشَدُّ حُبَّنْ لِلّٰهِ İman edenlerin Allah'a olan sevgisi şiddetlidir. Ona göre eğer sen namazın vakti gelipse ve elinde dünyanı kazanırsan, dünya malını, Allah subhanahu teala buyurur şu: dünyada nesibi unutma. Yani dünya malından da kazan, ye. Ama Allah sen namaza çağırırsa onda dünya yoktur. Çünkü dünyanın Rabbi seni çağırır. O dünyanı sana veren seni çağırır. İnsanın bir parmağı olmasa, bir parmağı hisseleyer ki insanın bedeninde nese satışmır. Ve ne kadar hekimler yığışsa o parmağın əvəzini verebilmezler. İnsanın bedeninden çıkan, sonra onun yerine əvəz edici koyulan hiçbir şey Allah'ın koyduğunu əvəz eləmir. Dişimi götür. Dişimi gedirsən düzeldirsən ama evvelki diş değil. 5 ildən sonra kırılır. Yaşayana kadar Allah seninle yaşayan diş verir. Allah kimi veren yoktu. Allah kimi veren yoktu. Ona göre o çağıranda saklamalısan. Allah seni ibadete çağıran zaman sen el koymalısan yere. Ne için el koymalısan? Çünkü sana senin kazandığını veren seni çağırır. Sana əta eləyən, sana ikram eləyən, seni yaradan seni çağırır. Senin kimi biri çağırmır ki deyəsən 5 dəqiqə gözdə gələn. Sağ aləmlər Rəbbi çağırır. Göyləri guruldadan, yağışı yağdıran, qarı yağdıran aləmlərin Rəbbi və Fatihə surəsini çoxumuz bilirik. Fatihə surəsinin əvvəl nədir? Elhamdülillahi Rabbil aləmin. Həmd olsun, təriflər olsun, sənalar olsun Rabbil aləmin, aləmlərin Rəbbinə. Sən gördüyün dünyanın yox, aləmlərin Rəbbinə. Allah subhanahu teala göylərin də Rəbbidir və onun içində olanların da Rəbbidir. Yerlərin də Rəbbidir, onun arasında olanların da Rəbbidir. Allah subhanahu teala səni ruzuləndirdiyi kimi dənizdə balıqları da ruzuləndirir.